İndi bir hafta Xankəndidə qaz olmayanda da adam qalmayıb ki, bizə zəng eləməz. Amerikadan tutmuş Avropaya qədər. Birincisi, Avropanın özündə elə ölkələr var ki, orada qaz yoxdur. Ümumiyyətcə yoxdur. Qazlaşma aparılmıyor. İndi mən at çəkmək istəmirəm. Elə ölkələr var ki, qazlaşmanın səviyyəsi 3-5%-dir. Yəni orada humanitar fəlakət hökm sürür. Bir həftə bunlar qazsız qalıblar. Humanitar fəlakətdir. Və Naxçıvan 15 il qazsız qalanda niyə humanitar fəlakət deyildi? Bu sualdır bu. Bu suala cavab var. Var ikili standartlar və ayrı seçkilik. Biz indi qazı bərpa eləmişik və bu ermənilər bunu qiymətləndirməlidirlər. Bu sadəcə olaraq xoş niyyət göstərmişik. İstəməsəydik bərpa eləməzdik. Kim bir də söz deyə bilər? Biz borçluyduq onu bərpa eləməyə. Yox. Bərpa elədik ki, ümid edirik ki, onlar da anlayacaq ki, onlar Azərbaycan vətəndaşlarıdır və Azərbaycan bayrağı altında onlar yaşamalıdırlar və yaşayacaqlar. Və nə qədər tez bunu başa düşsələr, o qədər onlar üçün yaxşı olacaq.